Salam, hər vaxtınız xeyir olsun, əziz müştərilərim və izləyicilərim. Deməli, bir növbəti də pitmutkanı quraşdırdıq. Dəf kimi səliqəli, kulturlu qaydada bağlantılar da görürsünüz. Peki, oynaq rezbi ilə, yəni şılangda olanda əl tutur. Yəni bu qaydada daha da mükəmməldir. Kombi stili. Oynaq rezva ilə. Krantı da gördüyünüz kimi keyfiyyətli krantdandır. Dəf kimi səliqəli, heyci. Görürsünüz. Mutkamızı da görürsünüz. Səliqəli qaydada quraşdırdıq. Gördüyünüz halda krantını da görürsünüz. Dəf kimi səliqəli, qəşəngcə. Demoxodunu da çıxarmışıq. Görürsünüz. Ora bir dəmir eləyəcəyik. Yanmaz kağız dolayacağıq onun boğazına. İsti çox verməsin. Çox istilik də olmur. Sadəcə olaraq hər ehtimala qarşı dolayacağıq. Şkafın içində hər kəsin öz imkanına uyğun yığılır. Qəşəng və səliqəli, keyfiyyətli. Görürsünüz. Bir də zəhmət olmazsa Mərifət Usta TV-yə abunə olarsınız. Bildirimi açarsınız zəhmət olmazsa. Videolara da bəyən atarsınız. Universal Mərifət Usta. Burada 45 dərəcədən istifadə eləmişəm. Torba qırağından geçsin. Görkəmli vəziyyətini səliqəli. Buralarda görürsünüz, bir də krant əlavə eləmişəm. Onu da görürsünüz, oynaq rezvadır. Bunlar hamısı oynaq rezvadır. Təmirə ehtiyac olanda açma imkanı da olsun. Görürsünüz, səliqəli. Sağ olun, Allah amanında. Kanala abunə olmağı da unutmayın. Zəhmət olmazsa. Bu bir də özümü də çəkim. Bu da universal Mərifət Usta. Sağ olun, Allah amanında. Gələn görüşlərlə.